çaylak okuşumuz zor oldu. Doğrusu gitesim gelmeyin dörtteyle. Yani yine şu da okuş niyetim var. Lakin hazır bir günde ülkenç tümen hakemini yaşların rozantrası bu içe mesajçısı bu işe girdim. Yakında mıza bekleyin yardımla da bunu. Bu da kalası yine şöyle kaçış niyetim var. Data Oku Merkezi'ne web dasturlaş kursuna bugün bitkazdik. Şu web dasturlaş kursunda okuyanımda ben güdeyen kurslarla bizim mentorımız Kamran Fazilov. Kamran Fazilov benim kubda ekemdek bol koygen. Dostlarım, biz güruhumuz bile akıllıkta iş gördük. Birgelikte işler hem işe bundan keyin hem devam etişini maslahat kıldık. Kulağa kalkarsa aldığın gibi üstünü devam etmemiz. En yakışı okuyan bollardan biri, tebrikliyim ben. Ne dedi? Bundan keyin benimce sana e-mail poştana işe teklif boyunca bizden kampanyamıza sapşeni yöremem özüm. Tebrikliyim ben. Мне очень понравилось, два месяца я отучилась. Спасибо преподавателю, конечно. Все было очень грамотно, хорошо. Мне очень понравилось. И спасибо хочу сказать всем организаторам сегодняшним. Очень приятно. Все на высшем уровне. И, конечно же, вашему коллективу, вашей группе и команде, как говорится, успехов в дальнейшем и процветания. Спасибо большое. Yaxşı bulduk, yaxşı təsiratlı aldıq, yəngi dostu artırdıq, bilməyən nərslərimizlə öyrəndik, bilimlərimizin müstahkəmlədik. Köp nərsə öyrəndik, sıraca, kətdə rəxmən. İndi gələcəkdə yenə köprak işlər, yaxşı bənənd uğruyunlara getəriş niyyətimiz var. Kurs davında köp nərsələrini öyrəndik. Kurs cüdəxəm özüm xoxləgən dərəcədə bölüb ötdü. Dərslər qonqarlı, mentorımız xəm zər ötdülər, bilməgən nərsələrimizin hamısını bilib olduq. Sıraçıqa rəxmət, bilməgən nərsələrimizin yetərli dərəcədə yetxəzi bərgənləri üçün. Təsiratlarım acayib, datada yəngi bilimlərə iqab oldum. Məsələn, təsirlər səxasda qəddə bilimlərə iqab oldum. Bələrdən bir təsirlər səxasda JavaScript üçün qoxşayan bəzi texnologiyalar bilən tənişdim.